Salam hörmətli müəllimlər və şagirdlər. Bildiyiniz kimi, hal-hazırda riyaziyyat fənnindən şagirdlərin ən çox çətinliyi situasiya məsələləri ilə bağlıdır. Bunu nəzərə alaraq, həm bu test toplusunda, həm də Dövlət İmtahan Mərkəzinin yeni nəşr edilmiş riyaziyyat test toplusunda olan situasiya məsələlərinin video izahını hazırladıq. Videolara baxmaq üçün QR kodları telefon və ya planşetin kamerası ilə skan etməyiniz kifayətdir. Ümid edirəm ki, video dərslər və gördüyünüz bu test toplusu sizin üçün faydalı olacaq. Salam, hörmətli izləyicilər. Riyaziyyat test toplusu birinci hissədən situasiya məsələlərinin video izahını davam etdiririk. Bugün topluda olan 25 nömrəli situasiya məsələsinin həllinə baxacaq. Bowling mərkəzinə radiusu 10 cm olan 16 ədəd qırmızı, 32 ədəd sarı, 40 ədəd ağ kürəci aldılar. Kürəcikləri mərkəzə gətirmək üçün onları düzbucaqlı palyepeş şəklində olan eyni ölçülü qutulara qablaşdırdılar. Hər qutuya bərabər sayda yalnız eyni rəngli kürələr qoyuldu və bütün qutular tam doldu. İlk sualımıza baxaq. Alınmış bütün kürələrin qablaşdırılması üçün ən azı neçə qutu lazımdır? Məsələni sistemləşdirək. Deməli, qırmızı, sarı və ağ kürəciklər var. Qırmızı kürələrin sayı 16 ədəd, sarı kürələrin sayı 32 ədəd və ağ kürələrin sayı da 40 ədəddir. Qutularda yerləşən kürəciyin sayı elə olmalıdır ki, həmin ədəd həm 16-nın böləni, həm 32-nin böləni, həm də 40-ın böləni olsun. Başqa sözlə, bizə ABOB 16, 32, 40-ı hesablamaq tələb olunur. Bu da 8-ə bərabərdir. İndi, biraz da aydınlaşdırmağa çalışaq. Hər bir qutuda 8 ədəd kürə yerləşərsə, qırmızı kürələri 2 qutuya, sarı kürələri 4 qutuya və ağ kürələri də 5 qutuya yerləşdirmək olar. Yəqin ki, artıq sizə hər şey aydındır. Məsələnin şərtində deyilir ki, kürələri qarışdırmaq olmaz. Yəni, qırmızı kürələrin yanına, misal üçün, sarı kürələr və ya ağ kürələr qoymaq olmaz. Hər növdə olan kürələri ayrı-ayrılıqla qablaşdırıblar. 16 dənə qırmızı, 32 dənə sarı və 40 dənə ağ kürəcik var. Biz elə bir ədəd tapmalıyıq ki, həmin ədəd 16-nın da, 32-nin də, 40-ın da böləni olsun. Və ən azı soruşduğuna görə biz ABOB 16, 32, 40 hesablayıb 8-i tapırıq. Və ümumilikdə neçə qutu lazım olduğunu tapmaq üçün gördüyünüz bu ədədləri toplamalıyıq. Yəni, qırmızıları qablaşdırmaq üçün 2 qutu lazımdır, sarıları qablaşdırmaq üçün 4 qutu lazımdır, ağları qablaşdırmaq üçün 5 qutu lazımdır. Ümumilikdə 5 üstə gəl 4, 9 üstə gəl 2, 11 qutu bütün kürəcikləri qablaşdırmaq üçün kifayət edəcək. Belə, bir nömrəli sualımızın, məsələmizin həllini tapdıq. Keçir ikinciyə. Kürəciklər qutulara 2 yanaşı cərgədə çip yerləşdirilib. 2 cərgədə. Qutunun hündürlüyü kürəciyin diametrinə bərabər olarsa, bir qutunun həcmi neçə kub santimetrdir? Bunu daha yaxşı təsəvvür edə biləsiniz deyə mən təsvir üzərində izah etməyə çalışacağım. Deməli, qutunun hündürlüyü kürəciyin diametrinə bərabərdir. Yuxarıda göstərilib ki, kürəciklərin radiusu 10 cm-dir. Yəni, diametr 20 olacaq. Başqa sözlə, düzbucaqlı palyepeş şəklindəki qutunun hündürlüyü 20 cm olacaq. Biz tapdıq ki, hər bir qutuya 8 kürəcik yerləşir və ikincidə yazılıb ki, bu kürəciklər 2 yanaşı cərgədə düzülüb. Əgər 2 yanaşı cərgədə düzülübsə, bu deməkdir ki, düzbucaqlı palyepetin ikinci digər bir ölçüsü diametrin, kürənin diametrinin 2 mislinə, yəni 40 cm-ə bərabər olacaq. Düzbucaqlı palyepetin uzununa doğru baxsaq, burada da 4 dənə kürəcik yerləşməlidir və hər kürəciyində diametri 20 cm olduğundan düzbucaqlı palyepetin üçüncü ölçüsü 80 cm-ə bərabər olacaq. Beləliklə, biz qutunun həcmini tapmalıyıq. Düzbucaqlı palyepetin həcmi V bərabərdir ABC düsturu ilə hesablanır. Yəni, 40
vurulsun 20, vurulsun 80. Bərabərdir 4 vur 2, 8. 8 vur 8, 64. 3 dənə sıfırımız var. 6400 kub santimetr. Bu da ikinci məsələmizin həlli. İndi isə keçirik üçüncü məsələyə. İxtiyarı seçilmiş bir qutuda kürələrin rənginin qırmızı olması hadisəsinin ehtimalını tapın. Deməli, biz yuxarıda hesabladıq ki, bütün qutuların sayı 11-ə bərabərdir. Qırmızı rəngli kürələrin yığıldığı qutuların sayı isə 2 ədəddir. Onda ehtimalın hesablanması qaydasına əsasən PA bərabərdir. Əlverişli hallar bölünsün, bütün mümkün hallar. Bu da bərabərdir. Bütün qutuların sayı 11 və içində qırmızı kürə olan qutuların sayı 2. Beləliklə, 3-cü məsələmizin də cavabı 11-də 2 oldu. Bununla da 25 nömrəli situasiya məsələsini həll etmiş olduq. Növbəti video dərslərdə görüşərik. Sağ olun.